Amma anladığım qədər artıq Qarabağda da vəziyyət getdikcə Rusiyanın nəzarətindən çıxmağa başlayır. Düzdür, biz bəzən diplomatik, bəzən siyasi, bəzən hərbi imkanlarından istifadə etməklə burada söz yiyəsi olmağa çalışır, amma anlaşılan odur ki, artıq vəziyyət dəyişir. Rusiyanın hələ də müəyyən qədər gücü var və o gücün bir hissəsini Güney Qafqazda istifadə edir. Bu sözləri Kanal 13-ün efirində çıxışı zaman Demokratik Dəyişim Platformasının rəhbəri Əli Mustafa söyləyib. Ruslar Ermənistan-Azərbaycan münaqişəsinin qalmasında maraqlıdır. Çünki onlar başa düşür ki, münaqişə bitsə, onların burada qalmaq imkanları olmayacaq deyə o əlavə edib. Rusiyanın özünün bu gün dünya hökm etmək arzusu nəticədə onun özünün iflasına gətirib çıxarır. Amma dediyim kimi deyir o hələ də Rusiya müəyyən qədər gücü var. O gücün bir hissəsini də bu gün Güney Qafqazda istifadə edir. Konkret Azərbaycan-Ermənistan münaqişəsinin qalmasında maraqlıdır. Çünki o başa düşür ki, bu münaqişə olmayacaqsa onun burada qalmaq, ayağını sürmək imkanları olmur. O halda bura başqa güclərin, başqa dəyişik aktorların gəlməsi ehtimalı yaranır. Yəni bunun da qarşısını almaq üçün mütləq bir formada o burada sahada olmalıdır. Onun da hələ ki burada belə deyək, platforması Qarabağdır. Qarabağ erməniləri üzərində bu oyunlar aparır. Amma anladığım qədər artıq Qarabağda da vəziyyət getdikcə Rusiyanın nəzarətindən çıxmağa başlayır. Düzdür, biz bəzən diplomatik, bəzən siyasi, bəzən hərbi imkanlarından istifadə etməklə burada söz yiyəsi olmağa çalışır, amma anlaşılan odur ki, artıq vəziyyət dəyişir. Vəziyyət dəyişir. Azərbaycan güclənir, Ermənistan daha çox qərblə əməkdaşlığa meyllənir. Düzdür, Qarabağdakı separatçı rejim Rusiyanın himayəsindədir, yedəyindədir. Amma hər halda o rejimin də Rusiyanın himayəsi ilə böyük uğurlar qazanması, yaşaması imkanları getdikcə məhdudlaşır. Xüsusilə Azərbaycanın son vaxtları bu tətbiq elədiyi baskı, Ermənistan Paşinyan hökumətinin də əlbəttə separatçılara heç də bir mənalı dəstək verməməsi, yəni burada da Rusiya üçün asılı ciddi problemlər yaranır. Qısası, yəni anlaşılan odur ki, Moldovada da problemlər var, orada da artıq Rusların o Dnestriyana ərazidəki hakimiyyətinə qarşı bir Moldovyanın etirazı var. Bu da var. Gürcüstan bəlli bölgələrini itirib, amma indi bildiyim qədər Gürcüstanda da müəyyən siyasi güclər, qüvvələr, konkret son vaxtlar Saakaşvilinin o çağırışı ilə bağlı ideyalar var, yəni o İvanaşvili gevirməyə çağırması və s. məsələləri var. Yəni açıq anlaşılır ki, Rusiyanın bu işğal zonası ki var, burada heç də vəziyyət normal deyil, seismikdir. Rusiya üçün yəni ümid verici bir perspektivlər yoxdur. Yəni bu bölgələrin hər birində hər an partlayışlar ola bilər, xalq ayaqlanması ola bilər. Və Rusiya istəsə də istəməsə də bu bölgələri, bu regionları itirmək riski ilə üz-üzədir.